Regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramına əsasən, ölkə rəhbəri Cənab Prezident İlham Əliyevin əhalinin rifahını yaxşılaşdırma məqsədi ilə geniş miqyaslı tədbirlər həyata keçirilmişdir. Bunlardan biri də əhalinin rahat şəkildə gediş-gəlişini təmin etmək məqsədi ilə beynəlxalq əhəmiyyətli magistral yollarının salınması və ölkələr üzrə salınmış yolların vaxtaşırı qorunub saxlanılması istiqamətində aparılan işləri göstərmək olar. Bəs görəsən, hazırki vəziyyətdə yollara nəzarət edən Azərhavtoyol Açıq Səhmdar Cəmiyyəti dövlət əhəmiyyətli yolların qoruyub saxlaya bilirmi? Elə biz də sizin kimi düşündürən suallara cavab tapmaq üçün Baş Dövlət Yol Polis İdarəsinin Cəllabad rayon Göytəpə postuna üst tutdu. Postdan 200 metr məsafədən kənarda dayanıb müşahidə apardıq. Təqdim etdiyimiz kadrlarda da görünür ki, postun qarşısında bir neçə nəqliyyat müfəttişi dayanıb. Cəllabad istiqamətindən yüklə gələn Şadman markalı yük maşınları saxlatdırıb, bir-iki söhbət edərək mehriban münasibətlə ayrılırlar. Hətta kadrda da görünür ki, bəzi yük maşını var ki, yük daşıma qaydalarını kobud şəkildə pozmaları bir yana, hətta postun qarşısına ağır yük tonajlı avtomobillə saymazyanın yüksək sürətlə keçməsi müşahidə edilir. Həmçinin yük daşıyan avtomobillər dağılan yükləri açıq-açığına heç bir yükün üzərinə örtük çəkmədən yük daşıma işlərini həyata keçirirlər. Müşahidələrimiz zamanı gözümüzdən yayınmayan məqam isə Göytəpə postundan 300 metr aralıda Cəllabad istiqamətində dayanan Mitsubishi markalı avtomobilin üzərinə Azərhavtoyolların mühafizəsi yazılıb. Həmin xidməti avtomobilin içərisində isə 3 nəfər inspektor əyləşir. Normadan ağır tonajlı yük daşıyan avtomobillər gördüyünüz kimi bu şəxslərin qarşısından keçir. Amma xidməti avtomobildə əyləşən inspektorlar hər hansı bir tədbir görmürlər. Çox maraqlıdır. Bunları post ərazisində xidmət göstərən əməkdaşlarından ayrı salan səbəb nədir və bunların xidməti nədən ibarətdir? Xidməti avtomobildə əyləşən əməkdaşlar bizi ərazidə çəkiliş apardığımızı görəcək, dərhal xidməti maşınlarını həmin ərazidən uzaqlaşdırdılar. Elə biz də baş verən neqativ halları araşdırmaq üçün Göytəpə postuna gəlib, Azəryol ASC-nin əməkdaşına yaxınlaşıb suallarımızı cavablandırmağını xahiş etdik. Kadrdan gördüyünüz mülki geyimli iş başında səlahiyyət sahibi olan şəxsdən xahiş etdik ki, suallarımızı cavablandırsın. Cavab isə belə oldu. Sizin müdür axşam üstü ya sabah saat 9-da olar, alarsın. İşçi, müfəttiş. Müdür gələcək, ondan bağlı. Bəs onda səlahiyyət sahibi deyilsinizsə, burada nə işiniz var? Hər halda sorumlu şəxs sizsiniz. Göytəpə postunun rəisi Hikmət Qafarovla görüşüb xahiş etdik ki, postun ərazisində müşahidə aparmağımıza bizə şərait yaratsın. Postun ərazisində olduğumuz bir neçə dəqiqə ərzində gördüyünüz bu yüklə dolu olan avtomobil posta saxlanılaraq aparılan yükün tonajdan ağır olub olmamasını müayinə etdilər. Elə bundan sonra hər şey ortaya çıxdı. Gördüyünüz bu avadanlıqlar yük avtomobilinin hər bir oxuna düşən yükü müayinə etmək üçün nəzərdə tutulub. Maraqlısı ondadır ki, niyə bu tərəzi indi nizamlanır? Belə başa düşmək olar ki, tərəzi maket olaraq yerə sərilib. Yaxşı olar ki, kadrın davamını bərabər izləyək. Günlə birlikdə 62 ton 250 kiloqram. Deməli bu maşının hər oxuna 10 ton icazə verilir. Bu hal-hazırda bu maşında 22 ton 50 kilo artıq yük var. 22 ton 62 ton 250 kilo olur gördüyünüz kimi. Yəni bu 40 tondan yuxarı icazə vermir bura. 40 ton yük olmalıdır. Hər oxu 10 ton. Belə hesab edirəm. Ona görə şimdi bəli. İndi yoldaş sürücü sizə izah edirəm Musayev. Sizin yəni bu artıq çəkə vurduğunuzda görə yol hərəkət haqqında qanunun 10-cu maddəsinə əsasən inzibati xətalar müəssisinin 350 2 353.2-ci maddəsi ilə sizə inzibati protokol tərtib olunacaq 600 manat miqdarında cərimə olunacaq biləsiniz. Başa düşdünüz? Bir daha belə şey deməyəcək. Üzərində bunu tent çəkməlisiniz. Çünki səpələnən yükdür. Olmaz. Tentiniz var maşının üzərində? Yoxdur. Yox. Olmaz. Bizdə sürücüyə inzibati protokol tərtib olundu. Yol hərəkət haqqında qanunun
10-cu maddəsinə əsasən inzibati qatarlar məcəlləsinin 353.2-ci maddəsinə əsasən protokol tərtib olunur. Sürücü 600 manat miqdarında cərimə olunur. Sürücü narazı olduğu üçün çəkim və inzibati protokolun sürətini götürmür. Onu da aidiyyəti üzrə yaşadığı ünvana göndəriləcək tərəfimizdən. Yolların mühafizəsinin təşkilini həyata keçirən qurumun səlahiyyətli nümayəndəsi isə vəziyyətin kritik olmasını görüb, ona verdiyimiz sualların qarşısında aciz qalıb, bax belə qaçdı. Gördüyünüz kimi yolların mühafizə xidmətinin əməkdaşı suallarımızdan qaçdı. Bir daha onu göstərir ki, bunlar qanunsuz olaraq bu ərazidə fəaliyyət göstərir. Bu ərazi isə beynəlxalq əhəmiyyətli magistral yolunun Göytəpə hissəsindən keçən, çayın üzərində salınan, hazırda qəzalı vəziyyətdə olan körpüdür. Körpünün yük götürmə qabiliyyəti isə avtomobillərin hər bir oxunun üzərinə düşə biləcək 5 ton yükə nəzərdə tutulur. İndi isə təsəvvür edin, gördüyünüz bu ağır yük maşınlarının oxuna isə 10 ton ağır yük düşür. Belə gedərsə qısa zamanda cənub bölgəsindən yolları bağlana bilər. Bəs görəsən Azəravtoyol Açıq Səhmdar Cəmiyyətinin rəhbəri Salih Məmmədovun yaranan vəziyyətdən xəbəri varmı? Hər halda Regional TV olaraq yaranan problemləri çəkib adiyyəti qurumlara təqdim etdik. Murad Hüseynov, İlham Seyfiyev, Asəf Qarayev, Regional TV, Cəlilabad.